Çox geniş yayılan problemlər və onların müalicəsi. Suallarımızı təcrübəli həkim fizioterapeut Gülnar Əhmədli cavablandıracaq. Bu dəfəki mövzumuz boyun, kürək, çin ağrıları haqqındadır. Bu ağrıların müasir fizioterapiya və inyeksiyon müalicələrindən danışacaq. Verilişimizi izləməyi unutmayın. Peşəkarlarla sağlamlıq problemlərinə son qoyun. Sabahınız xeyir olsun. Biz başladıq. Bugün efirimizdə boyun və çiyin ağrılarından danışacağıq. Adətən soyuq aylarda bu nahiyələrində ağrı olan insanların problemləri yenidən qabarır. Osteoxondrozdan əziyyət çəkən, əzələ ağrılarından ya da ki çiyin oynağında hər hansı problemi olan insanlarda soyuq aylar bəzən sözün əsl mənasını bir dəhşətə çevrilir. Çünki ağrılar başlayır və heç cür onları sakitləşdirə bilmirlər. Ağrı kəsicilərlə yaşayan insanlar var. Doktorumuz danışacaq ki, həmin insanlara fizioterapiya ilə necə kömək eləmək olar. Dosyasına bir nəzər salaq, başlayaq. Həkim fizioterapevt Gülnar Əhmədli 2003-2009-cu illərdə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsində təhsil alıb. 2010-cu ildə fizioterapiya və reabilitasiya üzrə internatura keçib. Ankara Universitetinin Tibb Fakültəsində fizioterapiya üzrə ixtisaslaşıb. Ankarada oynaq daxili inyeksiyalar, proloterapiya, PRP üzrə müxtəlif kurslarda iştirak edib. 13 illik iş təcrübəsinə malikdir. Türkiyə Skalyoz Dərnəyinin üzvüdür. Hazırda Kəpəz Hospitalında fəaliyyət göstərir. Doktor, xoş gəldiniz. Sabahınız xeyir olsun. Sağ olun, sağ olun. Hava şəraitindən asılı olmayaraq, küləkdən, yağışdan, qardan, borandan asılı olmayaraq, özümüzü çatdırdıq studiyaya. Və bugün tamaşaçılarımıza, bizim izləyicilərimizə dəyərli məsləhətlər verəcək doktorumuz. Doktor, boyun və çiyin ağrıları, ümumiyyətlə kürək nahiyəsində olan ağrılar həqiqətən çox dözülməz olur. Bəzən bu insanlara dolayısıyla ikincilik ciddi baş ağrıları da verə bilir. Və müxtəlif formada insanlarda bu özünü göstərir. Tam düz vurğuladınız. Ümumiyyətlə, yəni elə bir insan tanımarıq ki, bir dəfə də olsun boyun, kürək, çin ağrılarına əziyyət çəkməsin və yaxud da buna bağlı olan baş ağrılarına əziyyət çəkməsin. Hər dəfə deyirik, bəzən hamı biraz dadı bu ağrını. Bəli, hamı biraz çəkib bu ağrını və həmişə bizdən soruşanda, yəni baş ağrısı ilə bağlı, biz ixtisasca nevroloq deyilik. Bəli. Yəni baş ağrısı ilə məşğul deyilik, amma bəzən ola bilər ki, baş ağrısı sadəcə başdan qaynaqlanan yox, boyundan qaynaqlana bilər və bildiyimiz kimi başa gedən qan dövranı, qan damarları, sinirlər hamısı boyundan keçdiyinə görə boyunda cüzi bir spazm, yəni əzələdə el arasında deyilən bir sıxılma, qulunc, spazm ağrıları, bəli, buradan keçən həmçinin qan damarlarının sıxılmasına gətirir, çıxarır. Dolayısıyla beyin qan dövranının zəifləməsinə və bundan yaranan nəinki baş ağrısı, baş gicəllənmə, yorğunluq, hətta bəzən belə bir şey deyirlər, doktor, əvvələ baxanda yaddaşımda azalma. Bunu da deyilər, çünki niyə qan dövranı zəifləmişdir. Huşsuzluq kimi şikayətlər verə bilər, hətta qulaqda küyə qədər gətirib çıxara bilir. Göz nahiyəsində ağrı verə bilər boyun ağrıları, daimi olaraq gözdə bir yorğunluq hissi yarada bilir. Ümumiyyətlə, boyun ağrıları dedikdə, boyun ən çox bizdə xəstəlik kimi boyun osteoxondrozunu. Yəni, boynumda bir duzlaşma var, boynum dönə bilmir. Daimi olaraq nəsə bir şarf falan, yəni isti saxlamağa bəli, məhkumam, hətta yay aylarında belə. Cüzi bir, məsələn, maşının pəncərəsi açıq olduqda bir küləyin deyməsi, kondisioner işləyərkən boyun tutulması kimi şikayətlər, yəni hamımızı narahat edən mövzulardandır. Təkcə boyun osteoxondrozu yox, ümumiyyətlə boyunda kifayət qədər geniş xəstəlik tipləri var. Məsələn, götürsək boyun yırtığını, boyunda olan protruziya, kanal daralmasını və boyundan qaynaqlanan yan orqanlardakı şikayətlər. Məsələn, çiyin, dirsək, əllərdə olan şikayətlər kimi. Ən çox bəli, həqiqətən də degenerativ xəstəliklər var. Degenerativ xəstəliklər dediyimiz kimi boyun osteoxondrozu. Boyun osteoxondrozu deyəndə hamı duzlaşma kimi qiymətləndirir. Xeyr, burada ümumiyyətlə
bizim çox duz qəbul etməyimizlə falan heç bir əlaqəsi yoxdur. Hmm. Boyun osteoxondrozu boynumuzdakı olan 7 fəqərə, yəni 7 kiçik sümüklərin bir-biriyle çok küçük bir oynağla birleşmişler ve bu oynağların arasında az da olsa oynağ mayesi var. İstənilən oynağ da var. Həmçinin boyun fəqərlərinin arasında da bir oynağ var ki, onların arasındaki maye miqdarı azalanda boyunda ağırlar, osteoxondroz, degeneratif değişiklikler baş verir. Həmişə belə bir misal çəkirəm pasiyentlerimizə. Çaynikin için necə ki ərb tutur. Baxın, boynumuzda da belə bir problem baş verə bilər. Daha doğrusu boynumuzdaki fəqərə arası disklerde de baş verə bilər bu. Və boyun arası, daha doğrusu sümüklər arası məsafə getdikcə azala bilər. Hətta biz yaşlı insanlar, bir məsələn 60 yaşın olan üzerinde olan insanlar baxırıq ki boyu getdikcə balacalaşıb, qısalıb. Bu tam fizioloji olarak qocalma kimi qiymətləndirir. Niyə? Çünki sümüklərin arasındakı məsafə daraldıqca normalda bu 4 santimetrin üzerinde olmamalıdır. Yəni cavan və yaşlı insanda boy qısalması 4 santidən az olmamalıdır. Əgər 4 santin üzərindədirsə, o zaman fəqərə arası disklərdə ciddi bir problem vardır. Yəni maye miqdarı azalır və sümüklər bir-birinə yaxınlaşmağa başlayır. Bu biri. Doktor, bəzən deyirlər ki, çox maye içmək bu prosesi gecikdirər. Razısınız? Bəli, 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 razıyıq. Ona görə biz maye qəbulunu təkcə, məsələn, dəri həkimi öz sahəsi üzərinə baxacaq, deyəcək, dərinin turqoru düzələcək, yəni qidalanması düzələcək. Digər qaraciyər həkimi digər tərəfdən belə deyim də sizə toksik maddələrdən azalmasına görə mayenin qəbul edəcək. Amma mən bir həkim fizioterapevt kimi sümüyümüzün sağlamlığı üçün mayenin qəbulu, yəni bu heç nə ilə əvəz olunmur. Kifayət qədər maye qəbulu eləyən insanın onurğasında xəstəlikləri miqdarı az olacaq. Bəli, dediyinizə bir həqiqət var. Doktor, mən istəyirəm bu məsələlərdə biz fizioterapiyanın üstünlüyünlə danışaq. Çünki boyun və çiyin nahiyəsi o qədər mürəkkəb nahiyədir. Onun nəzəriyyəsinə girsək, bugün bizə saatlar belə yetməz. Təəssüf ki, zamanımız çox qısadır. Mən istəyirəm ki, bugün fizioterapiyanın gücü barəsində deyək insanlara. Çünki Sovet dövründən insanların yadında saxladığı bir neçə elektromaqnit və s. yəni o elektroprosedurlar yadlarında qalıb. Buna da tok deyirlər el arasında. Toka getdim. Amma o sizin dediyiniz toklar bugün o qədərdir, yəni o qədər cihazlar hətta var. Hətta bir cihazın içində sizin dediyiniz tokun 20-dən artıq növü var. Bəli. Və bizim bildiyimiz, həmişə bunu deyirəm, bildiyimiz elektrofarez üsulu ilə hər hansı bir dərmanın ora keçirilməsi artıq tarixə qovuşmuş bir müalicə kimi sayılır. Və bugün, məsələn, bir həkim kimi pasiyent məndən istəyəndə ki, doktor mənə elektrofarez edin, bəli, öz istəyərsə, biz deyirik ki, yox, artıq daha yeni müalicə metodları var. Siz bıraxın bizə, biz daha yenilərini sizə tətbiq eləyək. Yenilər deyərkən daha təsirli, bəli. Məsələn deyəcəm, kimsə bir 15 il öncə fizioterapiyaya gedibsə, kifayət qədər dəri yanıqları ilə üzləşmişdir və bu onlarda qorxu yaradıb. Bugünkü dönəmdə bunların heç birindən əsər alamət qalmayıb. Yəni məsələn deyəcəm sizə, tens deyilən bir cərəyan növü var, dediyiniz toklardan biridir. Tens transkutan neyrostimulyasiya. Bu birbaşa olaraq ağrının həmən kəsilməsinə gətirib çıxarır və heç bir dərman vasitəsindən istifadə olunmur. Ay gedin aptekdə falan dərman düzəldin gətirin, belə şeylərdən artıq istifadə olunmur. Yerli olaraq tətbiqi yetərlidir. Yerli olaraq tətbiqi yetərlidir. Nəinki boyun, həmçinin çiyin ağrılarında. Çiyin ağrılarda bildiyimiz kimi boyundan qaynaqlana bilir və yaxud da yerli özünün. Özünün yerli problemləri ola bilər. Burada əzələ yırtıqları ola bilir, bağ yırtıqları ola bilər, tutulmalar ola bilər. Yəni kifayət qədər geniş istifadə olunur. Mən çiyində məsələn insanların daha çox eşitdiyim şikayətlərini yəqin ki siz daha çox görürsünüz bunları. Məsələn deyir ki, qolumu qaldıra bilmirəm. Bəli. Daha çox qolu qaldıra bilməməkdən və önə, geriyə hərəkət etdirə bilməmələrdən şikayət edirlər. Məsələn, bunu aradan qaldırmaq olur mu? Tam-tamına demək olar ki, mümkündür bu. Aha. Sadəcə, bəzən pasiyentlər deyir ki, doktor, bir dəfə gəldim bunu aradan götürmək və bizim orada sualımız nə olur? Siz nə zamandan bəri əziyyət çəkirsiniz? Söhbət illərdən gelir. Əgər illərdir baş vermiş proses vardırsa və biz yavaş-yavaş
yani yavaş yavaş deyəsən 2-3 kursdan demək olar ki bu problem aradan götürülebilir. Bəli. Və bu günləri təkcə çiyinlə bağlı yox, hamının bildiyi qulunç ağrıları dediyimiz bir ağrı var. Burada oynaqda problem baş vermir. Sümük problemi deyil bu. Bu əzələdir mi? Bəli, yalnız və yalnız əzələnin. Doktor, nə olur əzələyə o zaman? Və yaxud da bağlanan vətərlərində. Vətər və ya əzələ. Əzələ problemidir. Məsələn deyəcəm, biz bir qrip virusunu keçirmişik. Qrip sağaldı, getdi. Bir müddət sonra amma əzələ ağrılarımız keçmir. Artıq kəskin miyazit, miyazit əzələnin iltihabı xəstəliyidir. Kəskin miyazit, yəni qrip dövründə olan miyazit bir müddət sonra, bir ay, iki ay, üç ay sonra xroniki miyazitə keçir. Yəni, hətta əlimizlə belə əzələnin üzərində. Xoş gəldin qulunç. Bəli, xoş gəldin qulunç. Deməli, əlimizlə biz kürəyin üzərində hərəkət etdirərkən, barmaq altında bir bərkimiş bir şeyler hiss edirik. Bu hələ belə əzələnin damar-damarın üstünə çıxır. Xeyr, damarlan heç bir əlaqəsi yoxdur. Damarla əlaqəsi yoxdur əslində. Əzələnin bərkiməsi. Ya tendinoz baş verəcək, yəni vətərin iltihabı prosesi və yaxud da bərkləşməsi deyək, və yaxud da əzələnin özünün xroniki olaraq miyazit kimi, mialgiya ağrıları kimi qiymətləndirəcək. Burada yeganə deməli yalnız qrip keçirməyimiz yetərlidir ki, əzələmiz xəstələnsin. Bəli. Yəni hər hansı nəinki qrip, hətta belə deyim bir soyuq dəymə var. Sadəcə biz məsələn deyəcəm bayaq dedik biz pəncərəni açıq qoymuşuq, heç qrip keçirtmirik, amma əzələmizdə bir miyazitin yaranmasına səbəb ola bilər. Bunun isə müalicəsi yalnız və yalnız fizioterapiya, reabilitasiya və müalicəvi masajdır. Bəzən olur ki, pasiyent bizə gəlir, yalnız masaj deyir, etdirmişəm. Baxın, masaj ani olaraq sizi sakitləşdirəcək. Amma bu daimi müalicə deyil, qalıcı müalicə deyil. Mütləqdir ki, biz yerli olaraq qan dövranını digər müalicə üsulları ilə. Nədir bunlar? Məsələn deyəcəm, ultrasəs dalğası ilə müalicə. Fonofarez deyilir. Buna əgər hər hansı bir dərmanla bir yerdə istifadə olunursa, buna deyirik fonofarez. Fonofarez yerli olaraq qan dövranının sürətlənməsinə. Hər dəfə deyirik biz, hardakı qan dövranı zəifdir, orada problem var. Biz ora qan axınını çoxaltmalıyıq ki, orqanizm özü-özünü bərpa edə bilsin. Və yaxud da günümüzdə fizioterapiyada bu artıq bir inqilab sayılır ki, yüksək intensivlikli lazer terapiyası. Əvvəllər var idi lazer terapiyası, amma aşağı intensivlikdə idi. Bugün yüksək intensivlikli lazer terapiyası Hill terapiyası deyilir buna. Bu artıq 8-10 santimetr dərinliyə qədər gedib orada qan dövranı. Yəni, dərin əzələ qrupları var. Çünki bilirsiniz, əzələlər qat-qatdır. Dərin əzələ qruplarına qədər hər hansı bir fizioterapiyalar təsir etməsə belə lazer terapiyası Çünki əvvəllər bir neçə santimdən, hətta millilərdən danışırdıq. Bəli, millilərdən danışırdıq. Bugün daha dərinliyə qədər lazer terapiyasından istifadə edə bilərik. Və yaxud da yanaşı olaraq bundan bərabər oynaq və yaxud da əzələ, vətərlər üçün inyeksiyon müalicələr. İnyeksiyon müalicələr deyəndə, məsələn, bunun təsirini çox yaxşı gördüm. Həqiqətən möhtəşəm olur nəticəsi. Bəli, proloterapiya dediyimiz bir müalicə yöntəmləri var. Burada nə baş verir? İltihabın proliferasiya mərhələsi var. Nədir bu? Sağalma mərhələsi. Bunu biz süni olaraq həmin iynələrlə yaradıb, heç bir dərmanın orada təsiri olmur. Yalnız orqanizm özü-özünü bərpa. Qıcıq verib, bərpa. Hüceyrələri çağırır ki, müalicəyə gəlin. Tam belədir. Baxın, proloterapiya ilə bunu fizioterapiya sonrası bu iynələrin vurulması ilə biz kifayət qədər bugün nəticələr əldə edə bilirik. Hətta, məsələn deyəcəm, bir neçə həftə öncə bir pasiyent var idi ki, 10 il idi 180 təziklə əziyyət çəkirdi. Kardiyoloqda, nevroloqda kifayət qədər müalicə almışdı və bu 180 təzik heç bir arterial təzik əleyhinə olan dərmanlarla düşmürdü. Çünki səbəb o deyil. Çünki səbəb onlar deyildi. Bəli. Səbəb nə idi? Əzələdə spazm. Boyunda olan yırtıqdan, protruziyadan dolayı olaraq ağrıdan dolayı biz daimi özümüzü gərgin saxlayanda ora gələn qan axını zəifləyəcək və əzələ gərginləşəcək. Əzələ gərginləşəndə nə baş verəcək boynumuzda? Oradan keçən damarlar daimi sıxılacaq. Bir boru sıxılırsa, o zaman onun daxilindən keçən maye də yüksək təziklə axacaq. Eyni məsələ bizim boyun damarlarımızdadır. Yəni, başa axan qanın təziki yüksək olanda biz arterial təzikdə əziyyət çəkəcək. İnanın, həmin qadına biz
çox yeni qurtardı müalicəsi. Biz fizioterapiya və müalicə və masaj. Fizioterapiya deyəndə biz yenə deyirəm, bir müalicə üsulu mümkün deyil. Ən azı 2-3 müalicəni eyni gündə tətbiq etmək. Amma həkimin professionallığı buradadır ki, düzgün belə deyim, kombinasiyalar, düzgün müalicə üsullarını birləşdirsin. Siz məni önlədiniz, onu deyəcəydim ki, əslində fizioterapiyanı hamı oxuya bilər, amma tətbiqi hər həkimdə eyni deyil. Çünki hər doktorun öz yanaşması və metodikası var. Bəli. O həkimlər peşəkardır ki, belə deyə, fərdi yanaşaraq insana nəyi nə zaman tətbiq edəcəyini əla bilir və o pasiyentlərdə çox gözəl nəticələr alınır. Doktor, vaxtımız azalır. Mən fibromialgiyadan sizdən soruşmaq istəyirəm. Biləsiniz ki, fibromialgiyanı diaqnozunu qoymaq üçün həkimə müraciət eləməlisiniz. Bundan əslində çox insan əziyyət çəkir, amma özlərinin xəbəri yoxdur. Onların xüsusi nöqtələri var, həkim bunu aşkar eləməlidir. Doktor, onun müalicələri necə aparılır sizdə? Fibromialgiya müalicəsi çox qısa deyəcəm. Fibromialgiya yayılan ağrılardır. Yəni bir gün bura ağrıyır, digər gün digər yer ağrıyır. Yəni fibromialgiya konkret yerin ağrıması deyil, belə deyim sizə. Və burada istifadə olunacaq, bəli, yenə də fizioterapiya və müalicəvi masaj. Çünki fibromialgiya hansısa bir oynağı xəstəliyi deyil ki, konkret olaraq oynağa yönəlmiş olsun. Kifayət qədər yüngülləşdirir. Kifayət qədər. Çünki həmin insanlar ağrı kəsicilərlə yaşayır. Mən yetəri qədər insan tanıyıram və çox insanı həkimə yönəltmişəm ki, yazıqsan get biraz fizioterapiyaya götür, yaşayacaqsan, yəni normal. Antidepressantlar. Bəli, o insanlar antidepressant qəbul edirlər ki, sadəcə hiss etməsinlər. İnanın, bax sizi əmin eləyirəm. Həmin problemdən əziyyət çəkən insanlar fizioterapiyaya getsəz, özünüz görəcəksiniz ki, antidepressanta ehtiyacınız qalmayıb. Yəni, içməyin o dərmanları uzun müddət. Mən onları qınamıram, çünki onların bu ağrılardan əl çəkmək üçün, yəni rahat yaşamaq üçün başqa çıxış yolları yoxdur. Amma çıxış yolunuz fizioterapiyadır, mən bunu sizə deyirəm. Miqrendən əziyyət çəkən insanlar fizioterapiyaya gedin. Bəzən hətta deyəndə fizioterapiyadan danışanda bizdə insanlarda qəribə bir yanaşma var. Ya iynə vurdurmalılar, ya dərman içməlidir. Bəli, yəni, müalicə ancaq bundan ibarətdir fikirlərində. Halbuki belə deyil. Deyil. Yəni, bilirsiniz necədir? O gedir reseptoru müvəqqəti olaraq dayandırır. Hansısa bir dərman. Amma tam olaraq müalicə demək deyil. O demək deyil ki, məsələn deyəcəm, biz həkim olaraq hansısa bir vitaminin təyinini və yaxud da bir artroz əleyhinə bir şeylərin təyinini etmirik. Yox, edirik. Amma sadəcə ağır-ağır kəsicilər ki var, onlar bir ömür boyu inanın xəstə gəlib ki bizə 3 ildir gündə 2 dəfə ən ağır qeyri-steroiddən istifadə edir. Hətta yanaşı olaraq steroidlər, yəni bildiyimiz hormonal dərmanlardan da istifadə edir. Biz bunların azalmasına və müəyyən dövrdən sonra kəsilməsinə gətirib çıxara bilirik. İnanın, neçə rəfiqəm var, doktor, fizioterapiya yönəldəndən sonra o qədər yaxşı olublar, dəyişiliblər, üzlərinə işıq gəlib. Halbuki nə qədər deyirdim, gedib eləmirdilər. Daimi yuxuluq, bax bir dənə onu deyəcəm. Əsəbi, yuxuluq. Əsəbi və yuxuluq. Yuxuluq nə deməkdir? Bizim beynimizə gedən qanın, yenə deyirəm, zəifləməsidir ki, biz nə qədər yatsaq belə, dururuq səhər yorğunuq, boyun ağrıları, çiyin ağrıları. Bir də ağrı yox, ağırlıq hissi. Baxın, bəzən ola bilər ki, biz ağrı hiss etmirik, amma hətta pasiyent gəlir, demək istəyir dərdini. Sadəcə anlata bilmir, biz ona yardımcı oluruq ki, ağırlıq hissi varmı? O zaman, belə deyim, tam-tamına bizlə razılaşırlar. Doktor, mənim çiğnimdə bir ağırlıq hissi var, boynumda bir ağırlıq hissi var. Bu nədir? Qan dövranının zəifləməsi. Ümumiyyətlə, fizioterapiyanı götürdükdə, təkcə boyun ağrıları yox, bu diz oynağına dairdir, bu bel yırtığına dairdir. Nə baş verir? Qan dövranı zəifdir. Fizioterapiya isə bircə amalı var, qan dövranını sürətləndirmək. Sürətlənəriksə, ağrılar da gedəcək, hətta bəzən olur ki, doktor, 10-cu günündə gəlir həkimin yanına müalicənin, doktor, mən özümdə güzgəyə baxarkən nə qədər dərimin, bəli, gözümün parlamasını hiss eləyirəm. Niyə? Çünki beyin qan dövranı yaxşılaşmışdır. Doktor, mən qısaca bir şey də soruşum sizdən, 1-2 dəqiqəmiz qalıb. Bel nahiyəsində bəzən o qədər gərginlik yaranır ki, heç bir fizioterapiya buna tabi olmur. Yəni, bəzən fizioterapiya da tabi olmur, düyünlər kimi bir şeylər qalır və doktorlar, bəli, beldə əzərlərdə, bəzən onları blok edirlər. Buna münasibətiniz necədir? O blokajlara ehtiyac varmı? Baxın, çünki hər həkim ona fərqli yanaşır o məsələyə. Blok eləmək hər hansı bir sinirin müvəqqəti aradan çıxması deməkdir. Bəli, müvəqqətidir və bunu ən son dönəmə saxlanmalıdır. Necə ki, cərrahiyyəni biz həmişə son dönəmə saxlayırıq, bunu da həmişə son dönəmə saxlayırıq. İlk öncə və bugün dünyada ümumiyyətlə bir klinika başvuranda
ağrı məqsədiylə başvuranda şöbənin əvvəlində həkim fizioterapevt gəlir. Yəni istənilən həkim ağrılı xəstəni birinci həkim fizioterapevtə yönləndirir, sonra neurocərrahə yönləndirir. Əgər alınmırsa, bunun da alınmama faizi çox azdır. 10-15%. Çox azdır. Yəni və bu günləri bizim əməliyyata göstərir. 100 insandan 10 nəfər deməkdir. 100 insandan 10 nəfər deməkdir. Doktor, təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün. Müraciət etmək istəyən insanlar həqiqətən də o qədər xroniki xəstəliklərdən əziyyət çəkən bugün insanlar var ki, onların həqiqətən çıxış yolları və sözün əsl mənasında həyatda onlara nəfəs aldıracaq yer fizioterapiyadır. Bax, bu əzbəriniz olsun. Özünüzə yaxşı baxın.